صابرين الله صغالي مرام شيرين كيدا بلماني يردا يرينا كيدا بلماني يردا يرينا نسطوطة مالية هاني دميشا نسطوطة مالية هاني دميشا من أظن كسانا يوزم جرانا اللهم محمد علي دميشان من أظن كسانا يوزم جرانا اللهم محمد علي دميشان زهرايا قربان بر جانم هی دری کرارم شاه مقامم بیزنی عاشقی شهرت شانم بیزنی عاشقی شهرت شانم غزلدن علیدی علیده میشم غزلدن علیدی علیده میشم من آلم کسنم گزم گرنم اللهم محمد علي دميشان من أظن كسانا جزم جرانا اللهم محمد علي دميشان هيهات من نزلة هيهات من نزلة هيهات من نزلة هيهات من نزلة زلت بزدام زادم زلت بزدام زادم حسين شيلر هر يردا يطمر ويغضي زلت بزدام زادم زلت بزدام زادم حسين شيلر هر يردا يطمر ويغضي Yine her bir zaman ayağ Hüseyinciler Hüseyinciler ayağdı Mazlum Karat ayağdı Mübariz ve içinde Nurlu Çınavdı Hüseyinciler ayağdı Mazlum Karat ayağdı Mübarizler içinde Nurlu Çınavdı Hey hop minne zille Hey hop minne zille Hey hop minne zille Hey hop Zillet bizden uzaldı, zillet bizden uzaldı Hüseyinçiler her yerde yatmır o yaldı Zillet bizden uzaldı, zillet bizden uzaldı Hüseyinçiler her yerde yatmır o yaldı Hüseyinçiler her yerde yatmır o yaldı Hüseyinçiler her yerde yatmır o yaldı Əl salam əlləriz var olsun. Allah sizi heç vaxt böyüklə nəsib eləməsin inşallah. Amin inşallah. Allah Nardaran kəndini, ümumən Azərbaycanı inşallah Hüseynçi oğlanlarla qərar versin inşallah. Amin. İnşallah ki Ermənisin sonunda İmam Zaman ağanın duası oxunar. Bu gün də elə ağanın duası ilə inşallah məclisimizə son verə. Allahümme salli ala Muhammedin və ali Muhammed. Allahümme
كل وليك الحجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنه أرضك طوى وتمتعه فيها طويلا برحمتك يا أرحم الراحمين. صلوات ذكر الله. Allah sağ ol. Hadi yavaş yavaş söndü. Birden söndü sen de. O da o var. Kazım abi. Bunlar mı bunun başına? Abi bir gülden. Ben bir şey buna. Yok.